Özün təqdiminə zəhmət olmasa. Mənim adım Dənizdir. Mənim 5 yaşım var. Bu il məktəbə gedəcəksən sən? Bəli, 6 yaşım olanda gedəcəm. Həyəcanlısan məktəbə gedəcəyin üçün? Bəli. Böyüyəndə nə olmaq istəyirsən, Dəniz? Böyüyəndə olmaq istəyirəm, diş həkimi. Ha, niyə məhz diş həkimi? Diş həkimi, çünki mən indi oynayırdım mamanı, diş həkimi. Bax, nə qədər vaxtı, bir neçə aydır da, təxminən 2 aydan çoxdur ki, bağçaya getmirsən. Niyə bağçaya getmirsən? Çünki karantindir, ona görə mən bağçaya gedəmirəm. Bəs darıxırsan bağçaya üçün? Çox darıxırım. Niyə? Niyə? Çünki orada mən dostlarım var, mən oynayıram. Amma evdə mən ürəyim Aha. Bəs mən üçün darıxırsan? Yoxsa? Mən darıxırım. Niyə? Ancaq Bəs yaxşı, niyə belə biz evdə qaldıq, nə qədər vaxt getmədik? Evdə qaldıq, çünki karantindir. Karantin olanda biz yola çıxamadık. Karantin oldu, çünki ingilislər xəstələndilər və şəhərə çıxdılar. Dünyaya karantin yarandı, xəstəlik. Okey. Sevdiyin rəng hansıdır, Dəniz? Sevdiyinə rozovaydı. Aha, niyə rozovay? Niyə rozovay? Çünki o qoşun. Okey. Hansı yeməyi çox sevirsən? Göyətiri az. Bəs hansı çizgi filmini daha çox sevirsən? Ən çox sevdiyim Bentin Muçkidir. Aha. Bax, bir qısa müddət sonra sən 6 yaşın tamam olacaq. Aha. Nə istəyə keçirirsən? Nə düşünürsən? Nə düşünürüm? İstəyirəm ki, Cəvin Əzadə gedə, Destanına gedə, Kaça gəlinim, ola hamısını istəyirəm. Aha. Bəs səncə 5 yaşlı dənizlə 6 yaş dəniz arasında fərq olacaq? Nə dəyişəcəksin həyatında? Məktəbə gedə bilərəm, məktəbə gedəcəm. Dərs oxuyacaq, müəllimə mənə dərs verəcək. Ən çox hansı oyun oynamağı sevirsən? Ən çox hansı oynamağı, keçməkim oynamaq düşəcək. Aha, niyə? Niyə? Çünki mənə o maraqlıdır, bir də yemək pişirir. Bəs sən polislər və həkimlər haqqında nə düşünürsən? Necə də onlarla aran? Qəşəng. Bax, bəzən uşaqları, bu dəcəl uşaqları polislərinin sorumluluğundan qorxuzurlar. Səncə düzgündür bu? Yox, heç düzgün deyil. Nə demək istəyərdin o uşaqları qorxuzanlara? Onlara deyərdim ki, onlar yaxşı var deyilər. Çünki onlar qorxurlar. Qorxutmaq da uşağı olmaq üçün uşaqları qorxutmaq. Onlar böyüyəndə elə biləsdilər ki, kimisə qorxutmaq lazımdır. Onlar ən pis şeydir. Yəni, uşağı ancaq demək lazımdır ki, eləmə. Olmaz. Okay. Böyüklərdə ən çox sevdiyin hansı xüsusiyyətlər var? Məsələ, mama mənim yemək pişirir. Bax, o xoşuma gəlir. Baxma, xoşlayıram. Anama, bax, onlar mənim xoşuma gəlir. Hal-hazırda yeni nəsə öyrənmək istəyərdin? İstəyərdim. Məsələn, mən musiqi alətlərinə məşğul olmaq istəyirdim. Skripkayla, gitara. Bütün alətlərinə məşğul olmaq istəyirdim. Çalışım, bacarım, məşğul olum. Yaxşı. Bəs bir də arada mən görürüm, sən oynayanda Milaş qadında sənə bir dənə plan var. Bax, onunla bağlı nə deyə bilərsən? Tez-tez oynayırsan, bax, o Milaş qayla. Bizi tanış edə bilərsən? Bax, bu mənim bədəndə, onun da adını mən Milaşqa qoymuşam. Milaşqa o deməkdir, yəni mələk. Bax, 2 aydan çox Şəkidə yaşayırıq da biz hal-hazırda, karantin rejimi ilə bağlı. Bakıda yaşamaq yaxşıdır, maraqlıdır yoxsa Şəkidə? Şəkidə. Niyə? Çünki Bakıda 4-3 dənə cəmi otaq var, nə həyat yoxdur, nə düşür. Amma yəni, farklı zatı karantin, amma özümüzün həyatı karantinlidir. Yəsə hava var, birləri zatda. Ona görə də seçib yaşadır. Bakı da gözəldi, amma o 4 duvarın arasında darısqandı. Başa düşdüm. Bir də nəsə, bax, sənə şehrin çubuğun olsaydı, neyini yerdin əlində? Neyini yerdim?
O seyirci unutma, neyi dəyişmək istəyir? Məsələn, mənim donum yoxdur. Donum var, amma xoşlamazdım. Donum yoxdur. Olay çevirdim dona, kabuka, hər bir şeylərə çevirdim. Bax, sənə üç dənə əşya versək, deyək. Bax, şokolad, televizor və telefon. Telefon və ya dostum. Bunlardan hansını seçərdin? Dostum üçün dostumla oynayırıq. Dostum, çünki dostumla oynamaq olmur, amma evdə hər şey eləmək olmaq olur, hər şey eləmək olur. Amma dostum, məsələn, şəkdə etmiş, dostum da deyib, bahçəmdən onu görə bilmirdi. Onu görmək istəyirdim ki, dostumla oynayır. Mənim minus bacım var, bizim bacım ola bahçəcədir ki, işləmirdi. Onların oynamaq imkansızı gedirdiklər bacıyor. Baxçıda yəqin ki, müəyyən qaydalar var da sizdə. Nə isə eləmək olar, nə isə eləmək olmaz. Bir kitab var, bir də çox bir var. Onlar bizə öyrədirlər ki, stolun arxasında nətə oturmaq olar. Stolda nətə oturmaq olar, onlar bizə öyrədirlər. Baxçıda hansı qaydaları sevmirsin? Primer işləməyi, bax, verin. Başqa? Çox əliyəndə ben yoruluram, əslində o da maraqlı gecələrdir. Məsələn, mən günəti yapmaq istəmirəm. İndi də yapmaq istəmirəm bahçıda. Bahçıda da, ona görə də istəmirəm. Yaxşı. Səncə, sən ən yaxşı nəyi bacarırsan? Ən yaxşı bacarıram. Məsələn, bir dənə fibur var. Ola bacara bilmirəm, amma sonradan bacarım. Bax, oladır. Sən qəhrəmanın var? Qəhrəmanım var. Kimdir? Qartasım. O. Okey. Sevdiyin mahnı var, Dəniz? Var. Hansıdır? Pion, yani nostalji. Aha. Bilirsən ondan, oxuya bilərsən, bir daha necə bilirsən. Bu melodiyadır. Amma mahnı deyil. Ancaq bilən belə muzika, danışmaqdır. İndiyə qədər bax, bəzi yerlərə getmirsən də belə gəzməyə. Ən çox haranı bəyənmirsən? Məsələn, haranı bəyənmişəm? Şəhərə getmək, anamın adını vardı, ora getmək, kaçır yemeyim. Ola hamısı mən sevirəm. Bir də restorana getmək. Ola hamısı mən sevirəm. Bax, axşamlar biz səmaya baxanda çox ulduz görürük. Səncə biz ola hamısı saya bilərik? Yox, kosmosda da var. Çoxdur. Çoxdur. Ümumiyyətlə, get ulduz çoxdur. Biz ona nə saçımız saya bilmərik, nə də ki, ulduzlar vaxtı çoxdur, o heç kosmosda da var. Bəs yaxşı. Sən də günəş olmasa nə baş verərdin? Günəş olmasa nə baş verərdin? Əmcə qarında olardı. O da elə qarında olmaz, elə bir şey yoxdur günəydi. Bax, Dəniz, həmişə gündüz olsa nə olar ki, gecə də olur bəs, səncə? Gündüz olsa, çünki o gündüz biz yatmasa, yuxumuz tökülər. Çünki biz yatmalıyıq ki, beynimiz də istirahət eləsin. Aha, yaxşı. Səncə yalan danışmaq nəyə? Yaxşı, fürsət yaxşı deyil. Yaxşı, çünki yalan danışsan, yəni, heç kim bizə inanmaz da, gələ düzgün deyək ki, hamı bizə bir də inansın. Yəni, çoxlu pulun olsa neyini yərdin? Çoxlu pulum olsaydı, mən sizə verərdim olardı, istədiyimi də alardım. Amma anamı qoymaqla, çünki ana bizə faydalı olsaydı. Bax, Zeyd doğulandan sonra nə dəyişdi sənin üçün həyatında, sənin həyatında dəyişdi? Nə dəyişdi? Qardaş oldu. Zeydin ən çox nəyini xoşdursan, sevirsən? Şirinliyini, gözəlliyini, adını. İnsanlar səncə niyə qocalır Dəniz bəs? Çünki onların yaşı artıqca olan qocalmalıdır. Aha, yaxşı. Bir də axırıncı sualım, bax özün və ailənin üçün nə arzu olardın? Nə arzu olardın? Arzu olardın, çəncə olar, yaşasın. Çox sağ ol.